Azərbaycan ordusu böyük qələbənin astanasındadır. O qələbə min bir əziyyətə qatlaşıb, düşmənin ittifaqını dağıdan əskərlərin döyüş əzmindən boy verəcək. Qışın qarında, sürüşkən dağ yollarında inamına güvənib, torpaqlarımızın harayına doğru yürüş edən Azərbaycan əskəri təsdiqləməkdədir ki, o qabiliyyətli ordunundur, o düşmənin anasını ağlar qoyan vətən oğludur. Olmadı. Yok. Bir sene. Ne kadar sonra? Proces, gelin, gelin, gelin. Kadir, Kazil, şaka çar gel, çay yine, çay yine. Hamınız.
Başkan boğazında sarılayım ya. Davay davay kampak davay böyle. Bak. Sen yapalım, sonda yapalım biz anam. Siz kulturasınız. Sen de. Lezzet alırsın. Giyinmeyi ulan. Giyin de, giyin de. Tamam. Biz bakalım beyefana. Hadi. Pişti, pişti, pişti lazım bak. Yani bu olacağı yok. Bakma ona, bakma. Sen, sen misin sen? Ha. Ha mı işler bizdeki? Sağ ol. Ben buna bakıyorum. İyi de şey. Papa da sinire bu desin. Duruş olsun Hakan'da. Sağ ol, sağ ol. Вот дизайн. Харагат. Азат. Демали. Бу юнлары тарихын демрам чыгырып өз мөвгелерimizdә мөвге тутып
döyüş tapşırığını yerine getirmeye. Sizin tapşırık size verilip aydındı. Bilirsiniz harda durmalısınız. Ben burada artık şeyler demirem size. Ve net spot sahibi ve ehtiyatı elden vermiyorum. Aydındı. Sola dön. Katran markalı. Attım la. Marş. Hiç bir şikayeti yoktu. Tam sağlamdı. Hadi. Demeli. Doldur kire. Demeli çöpeyle. Başa düştüm, növbəti qəbuldayam. Xəbər ver, hərəkəti tezləşdirsinlər. Başa düşmədim. Xəbər ver, hərəkəti tezləşdirsinlər. Get up!